Salam əziz tamaşaçılar. Bugünkü gün istəyərdik növbəti uğurlu nəticəmizdən sizdən bölüşək. Patientimiz Muhammed Rabi Bangladeş diyarından buyurubdu bu ölkəmizə. Burada təhsilini alır. Uzun müddət cinsi fəaliyyətin zəifliyindən əziyyət çəkən, toy gecəsi uğursuzluğu sindromu deyilən bir problemlə üzləşib. 10 gün uğurlu müalicədən sonra çox yaxşı bir nəticə almışıq. İstəyərdik ki, öz fikirlərini də sizdən bölüşsün. Hi, I'm Mahmud Rabi from Bangladesh. I had a problem which called virgogamy. After that, I came Baku and met Dr. Namik and took 10 days treatment. After that, I feel good